Xaçmazda alkoqolsuz içkilərin istehsalı müəssisəsində yoxlama aparılıb. Qida təhlükəsizliyi agentliyinin yerli bölməsindən APA televiziyasına verilən məlumata görə, sanitar texniki, sanitar gigiyenik vəziyyəti, o cümlədən qida təhlükəsizliyi sayəsində normativ hüquqi tələblərə uyğun olmadan fəaliyyət göstərən siqhaşkarlanıb. Mir MMC-yə məxsus alkoqolsuz içkilərin istehsalı müəssisəsində planlaşdırıcı yoxlamaatı keçirilmişik. Hal-hazırdakı vəziyyətlə bağlı gördüyümüz istesah müəssisəsinin sanitar texniki və sanitar gigiyenik vəziyyəti, o cümlədən qida təhlükəsizliyi sahəsində normativ hüquqi aktların tələblərinə uyğun olmadan fəaliyyət göstərir. Məhsulların istehsalı zamanı texnoloji ardıcıllığa əməl olunmur. İstifadə olunan suyun laboratoriya sınaqları həyata keçirilmir ə istehsal olmuş məhsulların üzərində istehsal tarixləri təhrif olunmuş halda qeyd olunur. Aşkar olunan fakt əsasında tədbirlər görülüb və sxemin fəaliyyəti dayandırılıb. Məhsullardan nümunələr götürülərək qida təhlükəsizliyi institutunun müvafiq laboratoriyalarına göndərilib. Faktla bağlı qanunvericiliyin tələblərinə uyğun tədbirlər görüləcək.